Prezident İlham Əliyev fevralın 14-də Qana Respublikasını ölkəmizdə yeni təyin olunan Fövqəladə və Səlahətli Səfiri Ohene Ballel Sil Akua Akya Opako Varenin etimadnaməsini qəbul edib. Səfir etimadnaməsini Prezident İlham Əliyevə təqdim etdi. Sonra dövlətimizin başçısı səfirlə söhbət etdi. Prezident İlham Əliyev 2019-cu ildə Qoşulmama hərəkatının Bakıda keçirilən 18-ci zirvə görüşündə iştirak etmək üçün Qana prezidenti Nana Akufo-Addo-nun Azərbaycan səfərini məmnunolla xatırladı. Dövlətimizin başçısı Azərbaycanın Qoşulmama hərəkatına sədrliyininə, Qananın verdiyi dəstəyin və göstərdiyi etimadın ölkəmiz tərəfindən yüksək qiymətləndirildiyini diqqətə çatdırdı. Azərbaycanın təşkilatın sədri kimi peyvənd millətçiliyinə qarşı apardığı fəaliyyəti vurğuladı və bu sahədə yaxşı nailiyyətlərin əldə olunduğunu dedi. Prezident İlham Əliyev Azərbaycanın qoşulmama hərəkəti çərçivəsində Kontakt Qrupu ölkələrinin iştiraki ilə gələn ay COVID-19-dan sonrakı dünyaya həsr olunmuş növbəti sammitə ev sahibliyi edəcəyini bildirdi. Azərbaycan prezidenti ölkələrimiz arasında siyasi əlaqələrin, iqtisadi ticarət, investisiya qoyuluşu sahələrində əməkdaşlığın inkişaf etdirilməsi üçün geniş imkanların olduğunu vurğuladı. Səfir də öz növbəsində Ghana prezidentinin 2019-cu ildə Azərbaycana səfərini məmnuniyyətlə xatırladı. Ölkələrimizin beynəlxalq təşkilatlar çərçivəsində səmərəli əməkdaşlığını qeyd etdi. Diplomat Azərbaycana qoşulmama hərəkətinin sədri kimi fəaliyyətində uğurlar arzuladı. Azərbaycanda yaradılmış infrastrukturdan və əhalinin həyat səviyyəsinin daha da yəqin qaynaştırılması istiqamətində görülən işlərdən məmnunluğunu bildirən səfir ölkəmizin davamlı inkişaf sahəsində təcrübəsinin maraqlı olduğunu qeyd etdi. O həmçinin ölkələrimiz arasında təsir, kənd təsərrüfatı, mədən sənayisi kimi sahələrdə əməkdaşlıq üçün imkanların olduğunu vurğuladı. Dövlətimizin başçısı Azərbaycanın qoşulmama hərəkətinə üzv ölkələrə ayırdığı təhsil qrantı çərçivəsində Qanadan olan 10-a yaxın tələbənin ölkəmizin müxtəlif təhsil müəssisələrində ali təhsil aldığını bildirdi. Səfir təhsil sahəsində əməkdaşlıq mühüm əhəmiyyət kəsb etdiyini vurğuladı. Azərbaycanın neft-qaz sahəsində ali təsir müəssisələrinin rolunu xüsusi qeyd etdi. Diplomat Azərbaycana mütəmadi səfər edəcəyini, adi qaydada dövlət orqanları ilə səmərəli əməkdaşlığın qurulacağına və ölkələrimiz arasında yeni əməkdaşlıq sahələrinin müəyyən ediləcəyinə ümidvar olduğunu dedi.